ATV'nin Türkiye bürosu bu ülkede baş veren en son məlumatları nəzərinizə çatdırır. Bugün Türkiye'de Atatürk'ü anma gənclik ve idman bayramıdır. Bugünün tarihi oldukça şerefli bir tarihdir. 1919-cu ilde bu bayram aslında yaranmasının tarihi o günlerden başlayır. 1919-cu il mayın 19-unda Mustafa Kemal Atatürk Bandırma bələsiyle Samsun'a iniş edir ve bugün müttefiklerin işgalına karşı Türkiye'nin Kurtuluş Savaşı'nın başlangıcı hesab olunur. Mustafa Kemal Atatürk Samsun'a Bandırmaya geldiği həmin gün artık 19 may günüydü ve onunla əlaqədar olarak bugünü Kurtuluş Savaşı'nın o qələbəni Türk gəncliyinə həsr etdiyi üçün bugün həm də Türkiyədə Gənclik İdman Günü kimi qeyd olunur. 1981-ci ildən etibarən isə bugün həm də Atatürk'ü anma günü kimi qeyd olunur. O zamanki Türkiyə Prezidenti 1981-ci ildə Kənan Evren'in qəbul etdiyi qanunla artıq bugün həm də Atatürk'ü anma, o cümlədən də Gənclik və İdman Günü kimi qeyd olunur. Bu bayramla əlaqədar olaraq Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan səhər saatlarında paylaşım etdi. Qeyd elədi ki, ölkəmizdəki İnkişaf layihələrinin həyata keçirərkən ən çox gənclərimizə güvənirik. Sizə təqdim etdiyimiz imkanlardan maksimum istifadə edərək bizi qürurlandıran gəncliyimizlə hər zaman fəxr edirik deyə sözlərini paylaşdı Türkiyə Prezidenti öz hesablarında. Bugünlə bağlı bir çox ərazilərdə qeyd günləri edilir, bayram keçirilir, müxtəlif tədbirlər həyata keçirilir. Paralel olaraq təbii ki Türkiyənin əsas gündəmi də seçkidir. Bilirsiniz ki, seçki ikinci tura qaldı və bu ikinci tur mayanın 28-də keçiriləcək. Sabahdan etibarən isə xarici ölkələrdə yaşayan Türkiyə vətəndaşları səs verəcəklər. Onlar üçün əvvəlcədən birinci turda yaradılmış seçki məntəqələrinə yenə eyni qaydada müraciət edərək öz səslərini verə biləcəklər. Fərq ondan ibarətdir ki, bu dəfəki seçkilərdə iki gün baş tutacaq. Xarici ölkələrdəki, məntəqələrdəki səs vermə prosesi iki gün olacaq. Daha sonra isə mayanın 28-inə qədər, 28-də axşam saat 5-ə qədər gömrük qapılarında, o cümlədən də hava limanlarında səs vermələr davam etdiriləcək. Sabahdan etibarən səs vermənin xarici ölkələrdəki qisminə start verilir. Türkiyədə isə hal-hazırda seçki qabağı təbliğat, təşviqat kampaniyaları davam edir. Belə deyək, ilk birinci turda partiyalar, namizədlərin təmsil olunduqları partiyalar mitinglərlə insanların qarşısına çıxırdısa, bu dəfə biraz daha sakit, daha sosial media üzərindən və öz aralarında iclaslar edərək, planlamalar quraraq bu dövrü keçirirlər. Və qeyd edim ki, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan zəlzələ bölgəsinə səfər edəcəyini qeyd etdi və onu da əlavə edim ki, seçkinin birinci turundan sonra bir çox şəhərlərdə, xüsusilə zəlzələdə əziyyət çəkən evlərini itirən insanların yerləşdirildiyi ərazilərdə problemlər yaranmışdı. Belə ki, müxalif partiya olan Cumhuriyyət Xalq Partiyasının nəzdində olan, idarəçiliyində olan bir neçə bələdiyyədən Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğana səs verilən ərazilərdə zəlzələdən əziyyət çəkən insanların yerləşdirildiyi ərazilərdən köçürülməsi prosesi oldu deyə xəbər paylaşıldı. Sakinlərin şikayəti üzrə həmin ərazilərə hökumət tərəfindən həmçinin də Daxili İşlər Nazirliyi tərəfindən insanlar, şəxslər ezam olundu və hal-hazırda belə bir fikir formalaşıb ki, zəlzələ bölgəsindəki insanlar məhz Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğana səs verdiyi üçün digər tərəf onları qınayır və buna cavab olaraq da Türkiyənin hazırki Prezidenti Rəcəb Tayyip Erdoğan zəlzələ bölgəsinə səfər edəcək. Bu bir növ həmin insanlara təşəkkür olacaq, həm də onların rifahının yüksəldilməsi üçün əslində Türkiyə Prezidentinin zəlzələdən həmən sonra verdiyi qərarlar var. O qərarların icrası ilə bağlı insanlara yenidən müraciət edəcək və bu da təbii ki, onun seçki qabağı təbliğat, təşviqat kampaniyasının bir qolu hesab edilə bilər. Seçki ilə bağlı
ölkədə vəziyyət normaldır. Mayanın 27-sində artıq seçki qabağı təbliğat təşviqat kampaniyaları başa çatacaq. O zamana qədər isə partiyalar arasında görüşmələr keçirilir və o cümlədən də sosial media üzərindən bir daha xalqa müraciətlər edilir. Bu saat olan Türkiyədəki ən son məlumatları nəzərinizə çatdırdım. Sizsə bütün xəbərlərdən agah olmaq üçün Real TV-ni izləmədə qalın.